Çoxumuza bir ay qalar və müalicəsini davam etdirər və xəstəxananın təcrübədən 17-yə gətirdilər. Ancaq yenə əziyyət çəkir xəstəlikdən, eyni şərait daha da kəskinləşirdi. Sonra bu Medikliz məhkəməsi olacaqdı və bu məhkəməyə görə təzədən gətirdilər Kürdəxanaya. Mən dünənlərimi danışdım, deyir, artıq ayaqlarım məsələn şişibdir, yəni özümü çox pis edirəm, yəni təzik hamısı yerindədir, ürəyim də ağrıdır və artıq ayaqlarım şişibdir, yəni özümü çox pis edirəm, yəni vəzifim çox ağırdır. Deyir, bundan bağlı özüm də müraciət edirəm ki, mən xəstəxanaya göndərim, amma qətiyyən yəni, göndərmirlər də, yəni göndərmək də fikrində deyirlər. Rəsim də müraciət edibdir, yəni göndərmək istəmirlər və hazırlaşırlar mayın 1-də onun məhkəməsi olacaq, məhkəmə üçün yəqin əvvəldən aparacaqlar. Amma hələ ki, burada Kürdəxanımdadır. Əlbəttə, çox sağ olun. Eyni zamanda yada salıb ki, əsas sadə bu may ayında artıq çıxmalıyıq. Mayın 23-dən götürəndən sonra mayın 23-ü artıq azadlığa çıxmalıyıq. Təzədən, deməli, o icra başçısına təzədən bir şikayət edildilər və onun haqqında təzədən bir cinayət qaldırdılar. İndi may ayında təzədən məhkəməsi olmalıdır. O bir vəziyyət. İkinci, buyurun, xanım. Ayın 19-u, aprel ayının 19-u saat saatlarında onlar telefondan səhvləndi, onlar gəlir. Və bildirdilər ki, biz Nərmanovların hərbi komissarlarını və Qəşəm Məlinin sizə hal-hazırdır, Qəşəm Mahmudov rəisi, komissar rəisi. Və burada gördüyü və siz gəlməlisiniz, bugün siz hərbi xidmətə gelirsiniz. Amma ilk öncədən bizə hərbi xidmətə getmək barəsində heç bir bildiriş və qeydiyyatda belə evə daxil olmur. Yəni qeydiyyatda olduğu ünvana gəlmir. Və iki saatın içində Poladı, belə deyək də, apar-topar yola saldılar Naxçıvan hərbi hissəsinə və orada biz Qəşəm müəllimin görüşündə olduq, qəbulündə olduq. Poladı dedi ki, Polad dedi, məni bu atrafqa saxlayın, gələn atrafqa mən özüm öz razılığımla gəlib, yəni ki, hərbi xidmətə könüllü olaraq gedəcəm. Və orada Qəşəm müəllim bildirdi ki, Polad, sən çox yuxarının ayağını tapdalamsan, çoxlardan ayağına dolaşmışsan və müxalif yazıblar yazmışsan. Və buna görə də əmrin yuxarıdan gəlib, sən getməlisin. Kimdir o Qəşəm müəllim? Qəşəm Mahmudov, Nərmanovların hərbi komissarlığının rəisi. Nərmanovların hərbi komissarı. Qəşəm Mahmudov. Və burada dedi, amma mən yəni ki, çox istəyərəm ki, sən qalasan. Mən əlimdən gələni etməyə hazıram, amma dedi, edə bilmirəm. Deməli, o adam özü dedi ki, sənin Facebook-dakı fəaliyyətlərini görür, biz əskər aparırız. Facebook adı çəkmək. Dedi ki, sən çoxların ayağına dolaşmışsan və əmri yuxarıdan gəlib, sən getməlisən. Polat hətta ona dedi ki, siz də bir nəsə eləyə bilərsiniz də, sizin buna imkanınız çatır. Dedi ki, Polat, məndən yuxarıdakılar da var və əlini də belə işarə ilə qeyd elədi və iki saatın içində Polatı biz də Poladın ailəsi olaraq birlikdə getdik, Naxçıvana yola saldılar. Hal-hazırda Polad Naxçıvanda keçmiş 100 nömrəli ÇAS, indi hal-hazırda 500 nömrəli ÇAS-da çastırdı və ÇAS-dan özündə deyib, Polad burdan gedənlə Sancasta Poladı yazıblar, Sancastadır, çünki burada canlı yayımda olmuşdu, Poladın dişində problem oldu, üzü şişin içində idi, bununla bağlı olaraq Poladı Sancasta yönəldiklər. Onun qanunları qovmuşdu, o mənə sustu, heç nə demədi, sadəcə dedi ki, rəis tapşırıb. Mənə dedim ki, rəis də deyərsiz ki, Yasin anası keçəndə rədə kitabları qaytarıb aparır. Normal cavab verir. Şəhsiz nə bilməyəm, bir vəziyyətim var. İrlanda mediyalarda, hə? Arda, arda, arda. Bizə gəlirsə, Elnur bəyin atası hətta bizə demişdi ki, onun gündə 13 dənə yaxın iynə dərman olur. Yox, dərman, iynə yox. Dərman da, yəni 13-ə yaxın, 15-ə yaxın tablet keçirdi. Həsənizə gətirirsə bir adama, heç bir bəlli olmuyor. Elə çıxır ki, Turzona gedəndə normal olur, Turzonda təhsil. Bunlar da belə müayənə ilə çünki o vərəmə hərək uzaqsılır. Amma onca getdi, bu xəstəliyə aşağı olmadı. Sonra yenə qaytardılar. Nə qədər vaxt qışındı? Şiş, haradasa oktyabr ayında. Həkim əmrədi. Onca həkim baxmışdı, həkim göndərmişdi. Və bu, gəlir ki, mərkəz qışın xoş xəstəliyə olmadı. Yox, biyatçısı olmadı. Biyatçısı olmadı. Məsələn, 3 dəfə ondan, bir dəfə götürürlər, vəziyyət düşünürlər, ikinci dəfə gəl götürürlər, müsbət çalışmalıdır. Məsəl ki, bu xoş xəstəlidir, qorxulu bir şey yox. Sonra getdi oradan, qaydanda şiş biraz çoxalmışdır. Başqa yerlərində var şiş var? Ha? Ancaq bir yerlərində başqa yerlərində var. Yox, qolunun altında da olur. Yəni, ona bildiyim üçün qorxuyum, ama yəni, qardaşım qızı, o bir gənclərdə olan bir
xəstəlikdir. Müəyyən bir yaşdan sonra, hə, o keçib gedir. Aydındır, yaxşı. Onda vaxtı çox indi burada bizim borcumuz nədir? Nə etmək lazımdır? Burada müstəqil ekspertiza olmalı ki, təzədən buna gəlmə düzgün olsun və yaxud müalicə düzgün təşkil olsun. Bu ikisindən hansı olur? Mən indi sabah amatırsa, görürüm, baş həkimlə, iki yorumlar var görürüm. Sabahsa onu emekləyəcəm. Emekləyədən sonra həkim... Aydın da, onda bu üç qərarımızda biz nəzərə alalım ki, sabah təzədən görürkəndən sonra belə ki, ya diagnoz nədən əlaqə ya müalicəsində, hansından benim olacaq olacaq. Bu temaya aid, təzədən deyəsəm, kimlər ki, burada ailəcələr var idi. Güney xanım. Deyəm bəyəndir, nəsə bir səhətlə bir problem var. Bir gəcək bir xanım. Deməli, siyasi Məhmud Ceyhun Əliyevin yoldaşı Güney Əliyev. Var mı səhətində bir problem? Babala, bu son 5-6 evli oyunlarda girdi ki, o həm də evdəndə ciddi döyülmüşlər, yəni ciyərini artıq parçalama gedir, qaraciyərini. Atlarını bayılar ki, ölür orada ölürsün. Amma indi, yəni belə qoyur analizləri, bilmirik. Avlardan şikayət eləmir də? Ölür, ölü ona əziyyət verir. Yəni onda müalicə problemi var. Diaqnostika yox, müalicə problemi var. Depozit B xəstəliyinə tutulurlar. O xəstəliyi təzə tutulana qədər o hepatit C-dən təhsis qoyulur, B-dən təhsis qoyulur. Hələ təzə xəstəliyinə çıxar bu. 11 il keçiblər. Özü deyirsiz qoyulur. Sərt davranış şeyə. Bu axır illərdə məsələn biz əvvəlcə siz analizi götürürük. Çox maddi cəhətdən bir yəni lazım deyil, yaxşıyam. Oldu, görüşürüz. Xəstələrlə biz səhətində problemlər olan siyasi məhsuslarla bağlı bitdi, yəni şey onunla bağlı idi, biz sonda bir qərar alardı ki, bir məqamla bağlı bir nümayəndə yetki edək ya da bir müqətlər üzərindən. Böyle hər məsələ üzrə qərarı ilə yerində qalmıyor. Yox, mən siyasi məhsusun işini bitirək, sonra qərarınızı ilə keçir digər məhsuslar. Əbülfəz bəylə indi biz canlı bağlantı yaradaq, mənə gəlir, o dedim ki, yataq xəstəsi olan, Nardaran işində olan. Buyur, var mı bağlantı? Siz zəhmət olunsa, onu mənə yaxrama qoyardınız, mən danışdırım. Görünürsüz olsa ilə olar, ya da səslə. İqazdan mən olmasa, biz onu mənə qarşıq. Yəni, megabaytın bir çatacaq ki, ona görə biraz. Hayır, iki dəqiqə. Əbülfəz bəy, salam. Hər vaxtınız xeyir, necəsiz? Əbülfəz bəy, biz siyasi məhbus ailələrinin toplantısındayıq. Bir sizdən çox uzun uzadı, əlaqə tuta bilməyəcəyik bağışlayın. Amma sizin durumunuzla bağlı biz burada məlumat verdik. Qısa olaraq 2-3 dəqiqəlik öz durumunuzla bağlı siz də canlı olaraq verərsiniz. Bu dəqiqə media işçilər də sizi çəkir. Durumunuz öz dilinizdən dinləmək daha yaxşı olardı. Buyurun, eşidirik sizi. Mən hərinizi salamlayıram, mən teşəkkür edəm dinləkdirsə görə və işlərinizə də qutlarım. Mən səhətində də əvvəlki problemi sizə qalmaqdan istəyirmişim. Artıq bir aydan keçir ki, mənim maliyyətlərim, yaşlarım bizə buraxdıqlar, heç keçmə Thank you.
2000 bədən qoyun, bunlar sadəcə qadağ alıyıblar. Başa düşdüyümdə budurdu ki, onlar mənim media əlaqələrimi istəmirlər deyə, xəbərdarlığı göndərirlər ki, sən mətbuatı yazırsan, çıxışlar qoyursan, fikirlər bildirirsən, bu qadağa. Təmin edirəm, amma Osmanlıqa müraciət eləmişəm dəfələrlə, Qızılxaça müraciət eləmişəm dəfələrlə, mən bilməm daha hansı dövrət orqanizalıq da ona bildirmək lazımdır. Mediada yazmışıq bu barədə. Cəhətimə problem qalmaqdadır, yenə edirəm. Mənim üçün bu qədər problemlər var, mədə altında bəzi problemdir, mədəmdə problem var, ödümdə var. Yataq xəstəsi, məzər alın 2 ildən artıq, 2 ildə artıq, mən tarqasında belə uzaqlı qədərini qalmıram. Yəni, otururlar, həllə aramasında, təmiz havaya çıxardırlar, həm az yerimdə, yerimdə, az yerimin yarısını zədəli edirlər. Təmiz havaya məni qardaşlarım çıxardırlar, artıq mən o icazı verirlər. O, bu cürə yaxın vəziyyətində qalmışam. Əmrşad bəy, təşəkkür edirəm. İndi də belə başa düşdüm ki, sizin əmi olanlarınız, hansı ki o sarğılarınızı dəyişdirirdilər, onları hələ də buraxmırlar. Əmi olanlarını yox. Mənim həyatda iki dəmə bacım var zəmə. Qardaşımın dünyasını dəyişib, atam yox mənim. Mən bazılarım əsrəm. Mən bazılarım telefonla zəng edir, ağlayalı danışırlar mənim. Mən yeganə qardaşlarım olan ki, 20% bədənim qalıb, mən 80% bədənim ölüb. Onlar 20% qardaşlarının bədənlərini qardaşlarına görmək olan ünsiyyət olmaq. Bazı bizə geri aldıraq, qardaş, biz talbut bu naxına gələk, talbut bu qaldırmaq gələk. Hatta biz qardaşımızı gördüyük. Sonra kəfəni açıb çıxırmədiyik qardaşım. Yox, qardaşımızı görmək ehtiyarımız var. Mən ambusmanlığa deyirəm ki, bu belə bir şey var. Ki, mənə əsirliyik olsa, cizazə verəcəksin, mən deyək ki, heç olmasa ailə edən kim görə bilir. Mən erməni əsirlənəmişdim. Mənə həkim, mən yaxınlarım əsr Belə bir qanun ola bilər, heç müstərim dəyək, müstərim qanun, məzirəm, hazıram, altın qanun, ondan da neyim mən bunlardan qaldıram? Mən bir artıq, nə olmadır bu belə? Anam hazır bazılarının qızlarının üzrünə çəkdi anamın altın gəzir, qızı olmaq belə. Mən anam nələrini, bağlarını, qızı görmək bıraxdım. Nə qanun oldu? Hansı qanun onu təhlif etdi? Hansı o qanuna baxır, deyil, bizim günahımız nədir? Axı, məhdəz bir normal bir insanın təhlifi var da, bizim cinayət, incir cinayətlidən Hələ mən bu gün nəyə cinayətkar görürəm, hələ mən bir dəhəm ondan şəxsəm, mən məhkəməyə çıxıram. Sabun mənim, burda məhkəm mənim qarar çıxışda, mən bir dəhəm su yollam. Hələ mən cinayətim su olmanı qaldı, mənə mutlu qaldım.